olduğuna göre ve yüksek hızlarımızın olduğuna göre biz hastalardan xaric edilir. Kanalımıza müraciət edən Cəmilə Bəhluzadə bildirir ki, onun oğlu Ziya Qurbanlı kəskin leykoz xəstəliyindən əziyyət çəkir və Belarus xəstəxanasında müalicə alır. İndi xəstəxananın pulunu qarşılaya bilmədikləri üçün xəstəxanadan çıxarılırlar. Ana deyir ki, oğluna tez bir zamanda ilik köçürülməlidir, lakin maddi durumları buna yol vermir. Çarəsiz ana Azərbaycan xalqından və mərhəmətli şəxslərdən onun oğlunun müalicəsinə köməklik göstərməsini xahiş edir. Məcburiyyət karşısında Türkiye'nin Samsun şəhərindəki xəstəxanaya girməlisiniz. Nə qədər müraciət etsək də, sizə keskin kömək etmədi, xahiş edirik.